Ermənilər 1905, 1920 və 1987-ci ildə problemlər yaşatdılar. Bu bizə dərs olmalıdır. 4-cü təxribata imkan verməməliyik. Rusiya Nikol Paşinyan hakimiyyətə gəldiyi ilk gündən onun mövqelərini zəiflətməyə çalışırdı. Ermənistanda, hətta Rusiyanın bəzi dairələrində hesab edirdilər ki, Moskva Azərbaycana müharibəni davam etdirməyə mane olmamaqla Paşinyanın dərsini vermək istəyib. Ancaq Şuşanın azad olunmasından sonra Moskva iç üzünü göstərdi və müasirəyə düşmən erməni qüvvələrini xilas etməyə qərar verdi və buna nail oldu. Yeni Xəbərorq bu sözləri politoloq Elxan Şahinoğlu Qarabağ ətrafında davam edən prosesləri şərh edərkən bildirib. Ekspert qeyd edir ki, hazırda Rusiyada əhval ruhiyyə nisbətən dəyişib. Müşahidələrimə görə Moskva Paşinyanı devirməyə çalışan radikal qüvvələrə də şübhə ilə yanaşır. Çünki həmin qüvvələr məlum bəyanatı tanımadıqlarını bildirirlər. Bu o deməkdirmi ki, onlar hakimiyyətə gəlsələr, bəyanatı ləğv edərək yenidən bölgədə gərginlik yaradacaqlar. Moskva növbəti gərginlik və sülh məramlarının təhlükə altında olmasını istəmir. Ona görə də Moskva Ermənistanda siyasi vəziyyətin sabitləşməsində maraqlıdır. Kreml Paşinyanın işinə sonra baxacaq. Digər tərəfdən, İrəvanda meydana çıxanların sayı get-gedə azalır. Paşinyanın reytingi azalsa da, çoxluq hələ də onun əleyhinə çıxmır. Paşinyanın bir müddət hakimiyyətdə qalması bizim də xeyrimizədir. İmzaladığı sənədi sona qədər yerinə yetirməlidir. Elxan Şahinoğlu qeyd edir ki, Rusiya sülh məramlarının fəaliyyəti artıq suallar yaratmağa başlayıb. Politoloq sülh məramlarının komandanı Muradovun Xankəndində erməni separatçılarının lideri ilə görüşdüyünü xatırladır. Ancaq orası da var ki, bəyanatın yerinə yetirilməsi üçün separatçıların lideri silahlı qüvvələrinin nəzərdə tutulan yerlərdən geri çəkilməsini təmin etməlidir. Bütün hallarda sülh məramlarının komandanının separatçıların lideri ilə görüşməsi adiləşə bilər və sonda Arayı Kartunyanın Rusiya tərəfdən tanınması prosesi sürətlənə bilər. Bu baxımdan erməni pərəst jurnalist Salavyovun Dağlıq Qarabağdakı ermənilərə Rusiya pasportu verilməlidir açıqlamasını nəbz yoxlaması kimi qiymətləndirirəm. Rusiya eyni çalışmanı digər separatçı bölgələrdə, Abxaziyada, Cənubi Osetiyada, Dnes bölgəsində və Donbasda həyata keçirib. Zəmanətiniz varmı ki, Moskva eyni işi sülh məramların əli ilə Dağlıq Qarabağda həyata keçirməyəcək? Elxan Şahinoğlu deyir ki, müharibədə qələbə çaldıq, ermənilər məğlub oldu, ancaq sualların sayı azalmayıb. Masada və beyin oyununda güclü olmalıyıq. Ermənilər bizə 1905, 1920 və 1987-ci ildə problemlər yaşatdılar. Bu bizə dərs olmalıdır. 4-cü təxribata imkan verməməliyik. Türkiyə əskəri Azərbaycanlı əskərlə birlikdə mütləq Dağlıq Qarabağda, Şuşada, Laçında və Kəlbəcərdə olmalıdır deyə politoloq vurğulayıb.